11 rayona xidmət edən Yuxarı Qarabağ kanalında işlər sürətlə davam etdirilir. 2021-ci ilin yaz-yay suvarma mövsümünə hazırlıqla bağlı kanalda cari və əsaslı təmir işləri aparılır. Su itkilərinə qarşı mübarizə tədbirləri çərçivəsində kanalın ensiz yerlərinə torpaq daşınıb tökülür. Daxili yamaclarında lildən təmizləmə işləri görülür. Eyni zamanda daxili yamaclıq beton üzlüyü alınır. Kanaldakı bütün hidrotexniki qurğuların texniki vəziyyətinə baxış keçirilir və təmiri ehtiyacı olan qurğularda Yuxarı Qarabağ Kanalı İstismari İdarəsi tərəfindən təmir işləri həyata keçirilir. Bəndlərdə də bildiyimiz kimi torpaq məcralı kanal olduğu üçün kanal üzərində kanalın dambalarında, alçaq və ensiz yerlərində bənd bərkitmə işləri aparılır, hansı ki sızma etkisini qarşına almaq, eyni zamanda kanalın daşma, dağılma təhlükəsini aradan qaldırmaq məqsədi ilə mütəmadi olaraq torpaq işləri görülür. Bildirildi ki, bu il su ehtiyatı əvvəlki illərə nisbətən daha yaxşıdır. Çünki Mingəçevir su anbarında suyun səviyyəsi ötən ildən 3 metr 46 santimetr yüksək. Orta hesabla 1,6 milyard kub metr su artıq toplanıb. Hazırda yuxarı portal baş qurğusunda təmir işləri aparılır. Yaxın gələcəkdə qapının tam istismara verilməsindən sonra qurğular daim sinxron işləyəcək. Tunelin diametri 4,65 metrdir. Əgər Mingəçevir su anbarında suyun səviyyəsi 83 metrə çatar, bu qurğunun su buraxma qabiliyyəti 140 kub metrə qədər çata bilər. Qarabağ kanalı həm də Mingəçevir istilik elektrik stansiyasının soyutma sisteminə hər blok 8 saniyədə 8 kub 300 litr su tələb edir ki, bu da orta hesabla 50 kubometr saniyə su tələb olunur ki, bu soyutma sistemində istifadə olunaraq yenidən təkrar Qarabağ kanalına ötürülür. Hazırda Düzən Qarabağda əkin sahələrinin genişləndirilməsi və yeni agroparkların salınması ilə bağlı suya tələbat çoxalıb. Buna görə də Qarabağ kanalı üzərində böyük nasos stansiya tikilir. Qeyd edək ki, hazırda mövsümlə əlaqədar olaraq Yuxarı Qarabağ kanalında işlər sürətlə davam etdirilir. Kanalın daxili yamaclarında olan kol-kos daimi olaraq təmizlənir, daxildə olan lil qatı texnikalar vasitəsilə kanaldan xaric olunur.